Nətərdim, torpaqlarımız satılır. Daha o iş qalmıb ki, bizim başımıza gəlməsin o kətdə. Heç bir şikayətə baxan yoxdur. Cəmaat yığıb boğaza. Valla bu baş İsmaillıda, Qubada, orada, burada baş verən, bax bizim də kətdə baş verəcək. Axı, bu belə olmasa, mənim 78 yaşım var, hələ belə biabırçılıqlar, belə başsızlıq, belə nətərdim, pozuntuluq görməmişəm. Axı, baxın da, sizə bir dənə məktub çatmır. Nə sizə, nə Ramiz Mehdiyevə heç bir məktub çatdıra bilmirik. Sizə yazdığımız məktublar gəlir, gör nə yeridir ki, yapın sədri, gör mənə nə deyir. Deyir ki, əgər sənə borçdursa, belə deyən rəisi, ver məhkəməyə onu alqınan. Axı, bu yazdığım məktub, sizə yazdığım məktubun bu cavabını verib güya mənə. Belə bir abırçılıq olmaz axı. Yığışdır bu nədir, məmurları. Bəsdir dahi. Valla ki, pis gedir. Pis yolla gedəcək. Pis yerə gedib qadanmışıq. Yığmışıq boğaza dahi.